Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Şəhidə necə qiymət verirlər? Mən Seymur Quliyev. Gördüyünüz bu abidənin üstündə olan şəhidin evladıyım. Baxaq, görün şəhidə necə qiymət verirlər. Yazılıb üstündə. Torpaqlarımızın azadlığı uğrunda şəhid olmuş Şamil Əli oğlu Quliyev xatirəsi əbədi yaşayacaqdır. Beləmi yaşayır? Baxsa, köpələr evi isə il yarım bundan qalaq əsaslı təmir adı ilə dayandırılır, istifadədən dayandırılır. Görün, bura köpələr evi demək olar, artıq bura bir xarabalıqdır. Sonra isə danışırıq, biz vətənimizi sevirik, vətənimizdən fəxr edirik. Beləmi edək, şəhidlərimizə bu cür mü qiymət verir?